Ay adı güzel Fatime Gül'i Hazreti Bibi Ya Rahim'e can Bismillahirrahmanirrahim Elhamdülillahi Rabbil Alemin Sallallahu ala Muhammedin ve alihi tahirin Allahu ala a'daihim ecma'ina min al-ana ila yawmiddin amma ba'd Bismillahirrahmanirrahim Innama waliyukumullahu wa rasuluhu wallazina amanu allazina yuqimuna s-salata wa yu'tuna z-zakata wa hum raki'un Sadaqallahu al-aliyyul azim Muhammad ali Muhammad salavat zikrediye Allahumma salli ala Muhammad ve ali Muhammad Bu güzel bayramın mübarek tapması hatırına ve bu bayramın şerefine Bu bayramın izzetinə, bu bayramın gözəlliyinə, Allah təbarəkə və təalanın xüsusi inayətinə nail olmağımız xatirinə salavat zikr edək. Kimlər ki zəhmət çəkiblər, belə gözəl bayramlar, belə mərifətli məclislər, İbtidadan zəhmət çəkiblər, getirib bu günlərə çatdırıblar. Ölənlərinin qəriqi rəhmət, qalanlarının salamətçiliyinə salavat zikr edək. Allahumma salli ala Muhammad və ali Muhammad. Və əhl-i beyt məddahlarının da salamətçiliyinə, məxsusən Məşəd Səməd qardaşımız da bu məclislərdə iştirak edir. Onun salamətçiliyinə salavat zikr edək. İmam Məhəmməd-i Təqi əleyhissalatu vəssalam bizim 9-cu imamımızdır və imamlarımızın arasında ən cavanıdır. Cəmi 25 il ömür sürübdür İmam Məhəmməd-i Təqi. Cəmi cümlətani 25 il ömr eləyibdir. Və 8 yaşından imamətə başlayıbdır. Atası İmam-ı Rıza əleyhissalatu vəssalam Xəlifə Mə'mun-ər-Rəşid tərəfindən Tus şəhərində şəhadətə yetəndən sonra imamət İmam Məhəmməd-i Təqi əleyhissalatu vəssalama yetişir 8 yaşından etibarən imamlıq eləyir, 17 il imamlığının müddəti davam eləyir, 25 ildə ömür sürür. Ən cavan imamlarımızdan olur. Məşhur tarixi şəxsiyyətlər, məşhur alimlər, Zamanənin tanınmış adlı sanlı alimləri İmam-ı Məhəmməd-i Təqi əleyhissalatu vəssalamın iştirak etdiyi məclisdə iştirak eləyiblər. İmam Məhəmməd-i Təqi əleyhissalatu vəssalamla elmi münazirələr aparıblar, elmi məclisləri davam etdiriblər və Bu şəxsin yaşının az olmasına baxmayaraq, böyük şəxsiyyət, böyük elm və böyük məqam sahibi olduğunun şahidi olublar. Hələ imamın 7 yaşı olan vaxtında bir gün xəlifə Mə'mun-ər-Rəşid öz ordusu ilə, öz əskərləri ilə, süvariləri ilə yol keçirdi. Bütün yollara xəbər elədilər ki, xəlifə keçən yoldan heç kəs keçməsin. Yəni, bu binəy qədimdən belə olur. Padişah yol gedəndə yolları bağlayardılar. Qoymazdılar ki, oradan ayrı bir adam keçsin. Birdən hər kəs də yolda qalardısa, onu da üzü divara saxlayardılar ki, ta padişah yolun keçib gedən.
İmam-ı Muhammed-i Təqi aleyhissalatu vesselam yoldan kaçmır. Heç üzünü de divara tutmur. Dik yolun ortasında durur. Xəlifə Məmun Ər-Rəşid atın saxlayır. Soruşur ki, sən kimsən ki yoldan çekilmirsən? Xəlifə tanıyır onu. Ama bu uşağdır, bunun yaşı azdır, bu fikirlərlə istəyir imamı aşağılaya, istəyir imamın məqamını öldürə. Deyir, sən kimsən ki, sən yoldan qaçmadın, yoldan çəkinmədin. İmam buyurur ki, hər şey Allaha məxsusdur. Və hamımız Allahın asimanı altında yaşayırıq. Mən niyə yoldan çəkilməliyəm ki? Deyir, sən məndən qorxmursan, xəlifə soruşur ondan. Sən məndən qorxmursan, imam cavab verir. Məyər Allah səni qorxulu bir varlıq yaradıbdı, heybətli bir varlıq, əcaib bir varlıq yaradıbdı və yaxud da mənə vacib eləyibdi ki, mən səndən qorxmalıyam. Əgər Allah mənə vacib eləyibsə, mən səndən qorxmalıyam, o heç. Amma belə bir vacibatı yoxdur. Deyir, bəs sən özündən böyüklərə ehtiram eləmirsən, xəlifə soruşur ondan, imamdan. Sən özündən böyüklərə ehtiram eləmirsən, dedi, hamımızdan böyük Allahdır. Və insanlar heç çox vaxtı Allahın vacibatını yerinə yetirmirlər, namazı yerinə yetirmirlər, orucu yerinə yetirmirlər. Bundan qorxmurlar, sən isə özünü Allah məqamına qoyursan, deyirsən ki, sən özündən böyüklərə hörmət eləmirsən. Soruşur ki, sən kimsən? İmamdan soruşur ki, sən kimsən? İmam cavab verir, sən tanımadığın kəslə nə qədər bu qədər belə söhbət eləyə bilərsən? Axı, sən devlet adamsan, tanımadığın kəslə niyə bu qədər söhbət eləyirsən? Yəni, imam göstərir ki, sən tanıyırsan mən kimə? Sadəcə olaraq, özünü bilməməzliyə qoyursan. Məmun Ər-Rəşid sonunda deyir ki, doğrudan da bu Əhl-i Beytin nümayəndəsidir və doğrudan da bunlar elm mənbəyidirlər, mərifət mənbəyidirlər, şicaət mənbəyidirlər. İmam əleyhissalatu vəssalamın həyatının müxtəlif sahələrində, həyatının müxtəlif anlarında çox ecazkar, çox nümunəvi bir halların şahidi olur. Onlardan da biri odur ki, Məmun Ər-Rəşid bir gün İmam Məhəmmədi Təqi əleyhissalatu vəssalamı alimlərin məhzərində pərt eləmək istəyir. 9-10 yaşı olanda imamın Ərəbin böyük alimlərini, İslam aləmini, böyük alimlərini dəvət eləyir saraya. Adını da qoyur ki, elm yığıncağı, elm məclisi keçirilir. Və İmam Məhəmməd Təqini də dəvət. O yaşlı qoca alimlərə öyrədir ki, Kərimdə Yahya peyğəmbər anadan olan kimi buyurdu ki, Ya Yahya, xuzil kitabə bil quvvə. Ya Yahya, sənə ilahi kitabı ədiyə eləyirik, ilahi elmi qabul eləkinə. Elə anadan olan kimi. İmamətdə, peyğəmbərlikdə uşaq böyük söhbəti yoxdur. Amma məmur, ümumiyyətlə xəlifələr, ümumiyyətlə zalim rejimlər, daş qəlbli insanlar, imansız insanlar buna etiqadı olmadıqlarına görə hər vaxtı, hər zamanı bu cür ittihamlar, bu cür böhtanlar mömin, imam və imam tərəfdarlarına atıblar. Məmun da bu cür bir hərəkətə əl atdı. Örgətdi alimləri ki, İmam əleyhissalatu vəssalama elmi suallar verin, elmi suallarla imamı narahat eləyin, pərt eləyin, qoy insanlar görsünlər ki, bu heç də məsum deyil, bu heç də imam deyil və bunun ardıca
getmək olmaz. Böyük alimlərdən biri sual verdi imama. Məclisdə bir 200-300 nəfər, əyan, əşrəf, alim, tanınmış şəxsiyyətlər olan məclisdə imama sual elədi ki, sənə bir sualım var. İmam dedi ki, buyur. Dedi, bir kəs ehramda, bir kəs Məkkə-i Mükərrəmədə ehram halında of eləyibsə, diqqət edin, bir kəs Məkkə-i Mükərrəmədə həc vaxtında ehram halında of ovlayıbsa, of eləyibsə, of eləmək haramdır. Ehram halında, ehramdan kənar, ehramın icazə verdiyi məsələdən başqa neynəsən, günah eləyirsən. Onun kəffarəsi nədir? Bir adam Məkkədə ehram halında ov eləyibdir. Onun kəffarəsi nədir? İmam cavab verdi. Ehram halında quş ovlayıbdir, uçan heyvanlardan ovlayıbdir, yoxsa sürünən heyvanlardan ovlayıbdir. Əti halal olan heyvanlardan ovlayıbdir, yoxsa əti haram heyvanlardan ovlayıbdir. Su heyvanlarından ovlayıbdir, yoxsa quru heyvanlarından ovlayıbdir. Və ilə axır. İmam bunları saydıqca bu adam məhtəl qaldı. Dedi, mən bunları heç bilmirəm. Həmən adam imama dedi ki, mən bunları heç bilmirəm. İmam təqribən 17-18 cür ov növü onun üçün saydı sadaladı. Dedi, bu saydıqlarımın hansını ovlayıbdı ehram halında? Gecə ovlayıbdı, yoxsa gündüz ovlayıbdı? Miqatda ovlayıbdı, yoxsa miqatdan kənar ovlayıbdı? Məcburən ovlayıbdı, yoxsa ixtiyarı ovlayıbdı? Kölgədə olubdu ovlayanda, yoxsa günün altında olubdu? Şimdi bunlar hamısı şərtdir, dəhşətə gəldi. Adam imamın bu cavab suallarının qarşısında dəhşətə gəldi. Üzün tutdu məmuna, dedi ki, mən eləyə bilmədim ki, bu cavana sual eləyim. Və ondan sonra İmam əleyhissalatu vəssalam özü öz fəziləti haqqında, özü öz şəcərəsi haqqında, özü öz əcdadı haqqında ki, pak imamlar və Peyğəmbərə söykənir əcdadı, öz varlığı haqqında məlumat verdi. Belə bir şəxsiyyət, belə bir ilahi xəlifə müqtəsimin təzyiqləri ilə, təqibləri ilə keçibdi və sonunda da öz həyat yoldaşı Möhtəsim Billahın qızı tərəfindən şəhid olunubdur. Allaha and verdirək, öz izzəti cəlalına pərvərdigar-ı aləm bizə nəsib eləsin, tovfiq-i inayət eləsin inşallah. İmamətin, mərifətin dərk eləyənlərdən olaq inşallah. Pərvərdigar-ı aləm bizi dünya və ahirətdə imamət məktəbindən ayrı salmasın. Pərvərdigar-ı aləm cəmiən cavanlarımızı İmam Məhəmmədi Təqi əleyhissalatu vəssalamın hürməti xatirinə hifz eləsin. Pərvərdigar-ı aləm əmvatımızın ruhunu şad eləsin. Bizi doğru düzgün yoldan ayırmasın inşallah. Bu gözəl bayramın, bu gözəl viladətin mübarək bad olması xatirinə və imamət xəttinin davamiyyətçilərinin sayının çox olması xatirinə, imamət xəttində hamımızın sabit qədəm olmağımız xatirinə və hürmət qoyub imamın məclisində iştirak edənlərin səlamətçiliyi xatirinə Məhəmməd və Ali Məhəmmədə ucalı salavat zikr edəyək. Allah əla Məhəmməd, Ali Məhəmməd.